Örmətli izleyiciler, hamızı salamlayıram. Ee, e, bugün e, deməli, bu statistikar e, e, günün monitoring e, size təqdim edirəm. Bir dəqiqə mən bu linki paylaşım. E, deməli, hmm, Facebook sayfamızda Facebook sayfamızda Ə, xoş gördük hörmətli tamaşaçılar, izləyicilər. Ə, deməli, ə, qeyd etdim kimi imkan olduq qədər mən də RTS canlı yayımma çıxıb ümumi ə, məlumatları ə, deməli sizinlə bölüşəcəyəm. Gün ərzində ə, deməli maraqlı statuslar, maraqlı məlumatlar yəqin ki, deməli ə, diqqət çəkəcək. Hansı mətlə fikirlər daha maraqlıdır? Mən bir daha baxım, görüm məhsumunuzu zəyildir bir də baxım, görünməcisiniz elədir. Səsdə problem yoxdur, səs açıqdır. <laughs> deməli, bu gün deməli ə, statusların hədəfində olan ə, əsas hadisələrdən də bir baş verib. Yəni son ə, paylaşdığımız ə, status ə, deməli ə, Kəramət ə, böyük çölün ə, statusudur. Deməli Cəramət bəy məlum olduğu kimi bir neçə gündən əvvəl sosial şəbəkədə tənqidi fikirlər səsləndirmişdir və bunun nəticəsində deməli dünən polislər onun evinə gəlmiş və onu aparmışdılar. Və bu məsələ deməli cəmiyyətdə, yəni sosial şəbəkədə ciddi müzakirə obyekti oldu və İnsanlar, əhmitlər bunun yol verilməz olduğunu bildirdilər ki, yəni hər hansı kimsə şəxsi fikrini bildirirsə, tənqid edirsə, onun e, hətta təqqil edirsə belə, onun fürsət tərəfindən bu şəkildə evindən aparılması, e, yəni ki, polis məntəqəsinə aparılması e, yol verilməzdir və qanunsuzdur. Yəni bunun üçün məhkəmə var və sayır var. Yəni kimsə e, təqib olunduğunu hiss edirsə, bununla bağlı e, deməli e, məlumat, məlumat məhkəmə müraciət etməlidir və Ə, lazım olsa, deməli məhkəmənin həmin şəxs barəsində qərar çıxarmasına qədər ə, mübarizə aparmalıdır. Yəni hüquqi yol, yəni bundan ibarətdir. Amma ə, polislərin bu şəkildə ə, evə daxil olması və kərəmətb ölçülü aparılması və onun arxasında isə Daxiş Nazirliyinin məlumat yayması ki, deməli onun sağlamlığının qorunması məqsədi ilə yəni bu həyata keçirilib. Yəni bu bir razılaşılmazlıq yəni, yaratdı və şərəmanət böyükdür. Deməli, son təxminən bunu sad yarım bundan əvvəl yazıb və ə, bu statusunda qeyd edib ki, ə, deməli, hazırda ə, çətin vəziyyətdədir və xəstxanadadır, ə, müalicə almağa başlayıb. Ə, özümü vahimə içində, yorğun və o qədər də ümidsiz, halsız hiss edirəm ki, bu cəhəmmən qılışında məni ancaq sizin dəstəyiniz, təsərrünüz çıxara bilər, əziz dostlar. Ümid edirəm yaşatacağam. E, yəni belə bir e, status yazı və ona xeyli reaksiya var. Yəni ki, e, məsəl üçün İskəndər Həsənlilə qeyd edib ki, insan e, deməli inanc boşluğu yaşayır, hamısı ondadır. E, deməli, e, e, digər məsələlər onu, digər e, şərhçilər ona ona elə tuturlar ki, e, deməli, e, söyrüşdürmək lazım deyil. Yəni iski ə e, içəri adam içəri olanda cəsarətli olur. Məsəl üçün Afropa Afropa altında izləyici qeyd edir. İçkini olanda e, cəsarətli olmasa da, e, daha burada söz istisna heç bir pis e, şey yoxdur. Ölkədə hamı oğuldur, onsuz sən də onlardan birisən. E, Məhşud məsəl misə belə bir şey yazdı, güclü proflaktik söhbətlər aparılıb deyəsən ə cənabit Mustafa Aldağlımış kəvakif belə bir nöqte qədirdi. Və elə mən qeyd etdim kimi, yəni getdim kimi bu kəramətlə bağlı prosesin dinorus səviyyəsində əsas Azərbaycan səviyyətində əsas müzakirə olunan mövzu idi. Yəni ki, bu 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 məsələ. Digər ə, diqqətli olan ə, məsələ isə ə, mən qeyd etdim, deməli ə, Bu şəhərdə humoristik, deməli, qrupun aparıcı aktyorlarından biri olan Coşğun Rəhimovla bağlıdır. Yəni ki, onlar son bir çi gün ərzində öz YouTube səhifələrinə deməli müxtəlif humoristik səhnələr yerləşdiriblər və onlardan biri də bir müəyyən şəxsə həsr olunmuş bir səhnədir. Yəni Orda artıqilmədiyindən mən ümumiyyətlə <laughs> deyə bilmərəm ki, məhsul olunmuşdur həmin e, səhnə. Amma orada e, Coşğun Rəhimov təbii ki, rolda belə bir fikir səsləndirdi. Azərbaycandakı avtoritar rejim istəyir ki, hər şey onların istədiyi kimi olsun və s. Yəni mən qeyd eləyirəm ki, bu fikir e, aydındır ki, bu teatr e, formasında deyilib. Yəni bir çoxları e, yəni şərhlərdə qeyd ediblər ki, bunu ciddiə almaq lazım deyil. Ə, deməli amma yəni nəzərə almaq lazımdır ki ə, Azərbaycanda zaman-zaman müxtəlif yumoristik qrupların, teatr qruplarının siyasətcəmlə bağlı fikirləri səsləndirilir. Məsəl üçün Bakılılı olanlar Kevin qrupu ə, heydə Əliyevlə bağlı, İlham Əliyevlə bağlı, əlbəttə dövrlərdə müxtəlif yəni atmacalı fikirlər səsləndirilir. Amma bu bu dərindlikdə yəni gedib çıxan yəni olmayıb. Yəni Bu ilk dəfədir ki, şəxsən mən öz təcrübəmdə, yəni ümumiyyətlə mən rast gəlməmişəm ki, yəni kimsə hansı bir qrup, yəni ki, bir teatr və yəni, ya aktyor belə bir atmacalı belə bir fikir səsləndirsin. Yəni şərhlər də maraqlıdır və əksəriyyət də o fikirdədir ki, deməli inanılmaz yəni belə bir fikrin səsləndirilməsi. Bu məlumat başqa səhifələrdə də paylaşılıb. Orda bir fikir vardı ki, ə, deməli bu Coşğun Rəhimov istəmədən ümumiyyətlə bu fikri təbliğ edib. Yəni ki, bu fikri səsləndirən şəxsi də təbliğ edib, yəni onun xeyrinə danışıb. Halbuki tənqid formasında çıxartmışdı. Amma bu bu fikri səsləndirmək aydın məsələdir ki, e, yəni ki, cəmiyyətdə bu bütün fikirlərə tələbat var. O baxımından ola bilər ki, düşünülmədən sadəcə videoya videonu izlədikdə belə bir digər yəni videonun özündə belə bu biraz e, yəni qəribə görünür. E, yəni ki, ola bilər ki, ...bedaheten bu fikir ortaya çıkıp... ...üzgünüm, burada teknik problemler var. Yani mikrofon koşulduğuna göre ses gelmeyecek ama... ...siz bu statüsü... E, statusda e, şəhər yerində e, bu videonu e, izləyə bilərsiniz. E, yəni ki, orada 13 saniyəlik bir videodur. Bu da hazırda e, müzakirə e, hədəfində olan e, bir e, statuslardadır. Yəni e, fikirlərdəndir. E, yəni bunu yəni gəlsə bu fikrin mənbəyi e, bu şəhərin YouTube səhifəsindədir. Yəni ki, oradan tapa bilərsiniz. E, digər e, diqqətli olan məsələlərdən biri, e, deməli, e, siyasi fəal Ülvi Həsənninin statusudur. Yəni bu gün fotoqraflar gündür, beynəlxalq fotoqraflar günü və o belə bir təbrik statusu yazıb. Deməli, təbrik statusunda məlumat var ki, Əziz Elx Elxanoğlu, Azərbaycanlı fotoqraf, deməli, bu gün gündə Frida Orda, Norwegian and Tide Evelyn və, və Get Biserius Almaniya fondunun təsis etdiyi nüfuzlu azad media beynəlxalq mübarizənin qalibi olub deməli bu münasibətlə təbrik edirik. Biz də təbrikə qoşuluruq və Əzizbəyi təbrik edirik bu mükafat münasibəti ilə. Deməli digər maraqlı statuslar çərrsində diqqət çəkən statusu, daha bir status, deməli İlçin Rüstəmzadənin statusudur. İlçin bəy Kəramət bəylə əlaqəli bildirir ki, işsizli olmaq ayıb deyil ayıb yaltaqlıq etməkdir. Üzə durmaqdır. E, deməli, xalqın sərvətini oğurlamaqdır. E, İçə bunları tənqid etmək ifada azılılığıdır. Utanması e, bir şey e, yoxdur. Yəni e, statusdan bir e, parçadır. E, statusun deməli böyük hissəsini e, rast gələ bilərsiniz. Yəni e, səhifədə e, oxuya bilərsiniz. Bəzən biz statusları 2 e, e, formada veririk. Birini bütöv bir tam formada Yəni adətən just conformat olan statuslar az oxunaqlı olur, amma ondan əsas sözlər çıxarılanda bu daha effektiv olur. Və e, maraqlı e, məsələ yenə yəni, bu e, kəramət böyçəklə e, bağlı statuslarda Fayq Ağayev də e, gəlib. Yəni Fayq Ağayevin statusu sırf e, kəramətlə bağlı e, dərclə olunmuşdu, e, amma onun ona yazılan e, şərtlərə Fayq Ağayev reaksiya vermişdi və bu reaksiyalarda müxtəlif ə, maraqlı məqamlar ə, diqqətimizi çəkdi. Məsəl üçün, ə, ə, belə bir ə, status, ə, yəni fikir yazmışdı Faiq Ağayev, ə, onun etdiklərində, yəni Kəramət bəyin etdiklərində zələdə qədər düzlük yoxdur. Mərdulluq, prinsipiylik, sərxoş vəziyyətdə ağzına gələni demək deyil. Siyasi fəal kimi hərəkət etmək istəyirsə, mitinqlərə gedərdi. Ayaq başa bəyanatlar yayardı. Zorla siyasi məhbus yatmayın adamdan. Deməli, xeyli tənqidi fikirlər var. Məsəl üçün Zahid Zahir Əhmədovdan reaksiya var. Bu fikrə qeyd edib ki, "Ya səxər xoş oldu sözünü deyib tutuldu, ya da ağlı başında mitinqə gedib tutuldu." Bunlar arasında fərq nədir ki? Yəni belə bir reaksiya verir Zahir Əhmədov Faiq Ağayeva deməli digəri pelin ki deməli belə bir leksiya verib ki iş burasındadır ki içində düzgün danışır belə insanlar. Yəni belə qış fikir inhsanslandırib reaksiya verir bu fayq ağevin statusuna. Yəni bu günlə bu qədər. Yəni əsas qeyd etdim kimi səhifəmizdə tanış ola bilərsiniz bu statuslarla və deməli hə bir şey yəni beynəlxalq siyasət vəziyyətinə bağlı Azərbay, Azər Qasımlı'nın statusu ile tanış edeyim. E, demeli, e, bu Belarus'da olan vəziyetle bağlıdır. Yani bizdə e, xüsusi bir, e, demeli, e, Belə deyik, qovluqlar var yani ki, bu tip statuslarla bağlı. E, yani indi hazırda bu Azər Qasılının qovluğu Ama regional prosesler, siyasi vəziyyatla bağlı biz çalışırıq bunlara ayrıca bir qovluqda cəmləşdirir. Yani sadece məlumat olması için yani sizlere bə ağər bə e, deməli e, Belarusda baş verən proseslərdə Azərbaycan üçün dəstək çıxarılacaq məqamlardan e, danışıb. E, deməli, burada e, bunu deməli 4 əsas məqam var. Yəni birincisi Azərbaycan qeyd eldi ki, seçicilərdə iştirak etmək e, vacibdir. Siyasi e, bu siyasi prosesə e, xidmət edir. İkincisi e, etirazlar e, dinc yolla e, olmalıdır. E, Üçüncüsü sosial şəbəkələr rəsmi və Ananavə, ə, çöl proqram sabahların təsirini tam köçədə qoyub. 4-cü siyasi liderin olması və prosesi idarə etməsi vacib olsa da, dəyişikliklər qapının ağzında olan zaman bu əsas faktor deyil. Yəni bu e, fikirləri Azər qasımlı Toplum TV e, saytına müsahibəsində e, bildirib. Yəni müsahibə biraz da genişdir, yəni açıqlama genişdir. Siz bu açıqlama ilə həmin ə e, saytda tanışmadınızsınız. Bu qədər e, deməli hörmətli izləyicilər, e, yəni imkan olduğu qədər bu tipli e, səhifənin icmalını, yəni icmal proqramlarını davam etdirəcəyik e, və e, ümid edirəm ki, bu sizin üçün e, maraqlı olacaq. E, Diqqətçi ol təşkil edirəm. Bir baxım görüm Facebook səhifəsində suallarımız varmı yoxsa e, digə yok hiçbir sorumuz yoktu. Ee, çok sağ olun dikkatine göre size uğurlar arzulacağım. Sağ olun.